Videoya keçməzdən əvvəl videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Miss Horvatiya 2016 titulunun qalibi Ivana Knoll Bakiyə gəlməyə hazırlaşır. Axşam Az xəbər verir ki, bu haqqda model özü məlumat yayıb. O bildirib ki, 28-30 aprel tarixlərində Bakıda keçiriləcək Formula 1 Azərbaycan Grand Prixi üçün Azərbaycanə gəlir o bildirib ki, Formula 1-in pərəst dişkarıdır və onu canlı izləmək üçün həyecanlanır. Xorvatiyalı modelin Instagram-da 3 milyondan çox abunəçisi var. Qeyd edək ki, Ivana 2022-ci ildə Qətərdə keçirilən Dünya Kuboku zamanı məşhurllaşıb. O, aktiv qeymdə maç izləməyə yollanıb. Mediyada Qətərdə insanların onun ölkəyə gəlişinə qadağa qoyulmasını, həbs olunmasını tələb etdiyi yazılıb. İnsanlar hətta modelin maç izlənməyə buraxılmamasını istəyib. Azərbaycanda və dünyada olan ən son xəbərlərdən xəbərdar olmaq üçün Azərbaycan TV kanalına abunə ol və bəyən.